Dağlıq Qarabağın statusunu dəqiqləşdirmədən ən azı 5 rayonun qaytarılmasını təklif etməliydim. Bu sözləri Ermənistan Respublikasının başnaziri Nikol Paşinyan xalqa müraciət edərkən bildirib. O bildirib ki, əvvəlcədən Azərbaycanla danışıqların məntiqini dəyişdirməyə çalışıb. Alınmadı. Çünki ərazilərin təslim edilməsi məsələsi danışıqlarda əsas tezis olub. Biz orduya istədiyimiz qədər vəsait ayıra bilmədik. Sonda Nikol Paşinyan peşman olduğunu dilə gətirib. O bacarmadığını etiraf edib.